Hörmətli izləyicilərimiz, deməli beləliklə şəhərimizdə keçirilən formula yarışlarına görə hər kəs bildiyi kimi şəhərdə yollarda artıq yollarımız bağlanıb, tıxaclar yaranıb və tıxaclarla bağlı alternativ yollardan istifadə edir sürücülərimiz. Lakin alternativ yolu hal-hazırda bağlayıblar, belə deyək, Batamdar qəsəbəsindən hamının istifadə etdiyi yol. Demək olar ki, neçə vaxtdır ki, bağlıdır. Heç olmasa bu belə hallarda, yəni şəhərimizdə keçirilən formula yarışlarına görə yollar bağlı olduğu üçün yol nəqliyyat agentliyindən xahişimiz budur ki, alternativ yollarımızı heç olmasa müvəqqəti olaraq istifadəyə verərdilər. Alternativ yollarımız da ki bağlıdır. İndi siz hansı yollardan istifadə edirsiniz şəhərə getmək üçün? Aşağıda məhəllə arası yol var, oradan gəlirik gedirik. Sağdan daşın gedirik, oradan gedirik, başqa bir yolumuz var. 10 metr yerdə bunu niyə bağlayır, mənə çatmır. Nəyə görə bağlayırlar? Açın qoyun camaat keçsin də. Təşəkkür. Açmışsınız, dünən məlumat vermişsiniz, qoyun camaat da bilir, gəlib gedir bu yolu. Təzim bir lenta niyə bağlayır, mənə çatmır. Bəs sizin də hansı yollardan istifadə edirsiniz? Mən inanırdım ki, bu yol açıq olacaq. Ona görə gəldim buradan, yol bağlı olduqdan, yenə geri qayıdacağım. Şəhərin içində gedəcəm. Şəhərin içində girmək də ki, mümkün deyil. Mümkün deyil, çox yüksək dərəcədə orada tıxaclar var.